Efirdə iki xəbərdir. İndi elə bir zəmanədə yaşayırıq ki, ən təhlükəsiz nəqliyyat vasitələrindən biri olan avtobuslara insan minib harasa getmək ürək etmir. Çünki son zamanlar avtobuslarda baş verən qəzalarda ölüm halları çoxalıb. Bütün qəzaların isə bir səbəbi var. Avtobusu təcrübəsiz sürücüyə həvalə etmək. 20-22 yaşlı gənc isə sürdüyü nəqliyyatın növünün məsuliyyətini hiss etmədən onu ürək istədiyi kim idarə edir. Məkdaşımız Hürü Əliyeva da elə bu haqda danışacaq. Avtobus qəzalarının baş verdiyi ərazi üzrə ən böyük statistika paytaxt Bakının payına düşür. Heç kəsə sirr deyil ki, hazırki şəraitdə ölkənin sərnişin daşıma nəqliyyatında kifayət qədər problemlər mövcuddur. Avtobus sürücüləri isə gün ərzində onların qarşısına qoyulan planı deməlidir. Belə olduğu təqdirdə heç bir qayda qanun, məsuliyyət, keyfiyyətli xidmət barədə düşünməyən sürücülər planı ödəmək üçün kobud qayda pozuntularını yol verir. Bu qayda pozuntuları isə sonunda sərnişinlərin aleyhini təhlükə ilə üz-üzə qoyur. Belə hadisələrdən biri 2 gün bundan əvvəl Binə qəsəbəsində qeyd alınmışdı. Hadisə zamanı 160 saylı xətt üzrə hərəkət edən Daewoo markalı sərnişin avtobusu qarşısında hərəkət edən Ford markalı yük maşınına çırpılıb. Qəza nəticəsində avtobusda 8 sərnişin xəsarət alıb. Bu dəfə ölüm halı qeydə alınmasa da növbəti dəfə baş verə biləcəyi hadisələrdən heç birisi ötənməyib. Təkcə bir ay ərzində avtobusların iştirakı ilə baş verən qəzalarda 3 nəfər dünyasını dəyişib, 12 nəfər yaralanıb. Bu cür hadisələrin qarşısını alınması üçün Nəqliyyat Nazirliyi gücləndirilmiş iş rejiminə keçib, sürücü bazası yaradılıb. Bundan sonra sürücü əgər qəza törədərsə, həmin sürücü artıq başqa bir avtobus xəttində işləyə bilməyəcək. Onun üçün sürücülük bazası yaradılır, xüsusi indi ərazilər ayrılacaq həmin o sürücülər üçün və sürücülüklə bağlı tədris kurslarında da artıq dəvət olunanların sayı kifayət qədərdir və müraciətlər də var. Hətta indi avtobus sürücülərdən əlavə yeni bu sahəyə gəlmək istəyən xüsusi sürücülük fəsiqəsi, xüsusi kateqoriyası olanlar da müraciət edirlər. Ekspertlər isə belə hesab edilir ki, sahibkarlar tərəfindən sürücülərin qarşısına qoyulan plan götürülməli, nəqd ödənişlər dayandırılmalı, sürücülərə əmək haqları şəffaf formada verilməlidir. Buna isə artıq az bir müddət qalıb. Mart ayının birindən nəqd sistemi yığışdırılacaq ki, onda da neqativ halların qarşısının alınması yəqin ki, mümkün ola biləcək.